Omikronun yayılması ilə bağlı. Bax, vəziyyət necədir bugün təhsil müəssisələrində? Bilirsiniz ki, buna biz lokal şekilde yanaşırıq. Deyim ki, hal-hazırda 11 məktəb distanta keçib və təxminən 200-dən artıq sinifdə distanta keçib və burada qərarı əsasən gen verir. Vəziyyətdən asılı olaraq qərarı onlar verirlər. Biz distanta keçirik. Əvvəllər 2 həftəli idi, amma indi hal-hazırda 1 həftəlik təcrid olunma olur. Yenidən əyani tədrisə qayıdacağıq. Sentyabr ayından bizim təxminən 41 məktəbimizdə belə hallar olub müxtəlif zamanlarda və onlar mütəmadi olaraq, yəni vəziyyətdən asılı olaraq distanta keçib əyaniyə qayıdıblar. Düşünürəm ki, lokal şəkildə bu məsələyə yanaşmaq daha doğrudur. Əlbəttə ki, burada qərar yenə də təkrar etdiyim kimi gemin qərarıdır.